Ümumiyyətlə, yeni yaradılan iki iqtisadi rayon təbii sərvətlər baxımından zənginliyi ilə seçilir. Belə ki, işğaldan azad olunan ərazilərdə dağ, mədən, yeyinti, emal sənayeləri, ha belə metallurgiya, turizm, rekreasiya, əczaçılıq, taxılçılıq, tərəvəzçilik, üzümçülük, pambıqçılıq, o cümlədən meyvəçilik, heyvandarlıq və digər sahələrin inkişafı üçün də böyük potensial, böyük imkanlar var. Bu sahələrə yatırılan sərmayələr həm qeyri-neft ixracının artması və idxalın əvəzlənməsi, həm də dəyər zəncirlərinə qoşulmaq baxımından mühüm əhəmiyyət kəsb edəcək. Yeni texnologiyalar və innovativ metodlar isə heç şübhəsiz ki, iqtisadiyyatda gözlənilən inqilabi dəyişikliklər üçün təkan və stimul rolunu oynayacaq. 2021-ci il ölkəmiz üçün post-pandemiya dövrü olmaqla yanaşı, həm də post-müharibə dövrü idi. Bu dövr iqtisadiyyatın bərpa olunması ilə paralel Qarabağın yenidən qurulması prosesinin başlanması ilə də xarakterik oldu. Qlobal iqtisadiyyatdakı dalğalanmaların xüsusilə 2020-ci ildə hiss olunan təsirləri cari ildə uğurla neytrallaşdırıldı. İl ərzində nəzərə çarpacaq artım dinamikası qeydə alındı. İlin yekunları tam olaraq saf çürük edilməsə də artıq ilkin rəqəmlər və proqnozlar əsasında nəticələr üzərində işləmək olar. İlkin statistikalar əsasən məlumdur ki, qeyri-neft sənayesində 20%-dən çox, qeyri-neft ixracında 44% artım müşahidə olunub. Proqnozlara görə ilin sonuna qədər qeyri-neft ixracı 2,6 milyard Amerika Birləşmiş Ştatları dolları təşkil edəcək. Xatırlatmaq yerinə düşər ki, Azərbaycanın yeni müstəqilliyi tarixində qeyri-neft ixracı heç vaxt 1,9 milyard Amerika Birləşmiş Ştatları dollarından yuxarı olmayıb. 2021-ci ilin yekunları üzrə ümumidaxili məhsulun artımı 5,1% proqnozlaşdırılıb. Eyni zamanda Dünya Bankı ölkəmizdə 2021-ci ildə iqtisadiyyatın artımını 2,9%-dən 5%-ədək proqnozlaşdırır. Cari ildə qeyri-neft sektorunun artımının xidmət, kənd təsərrüfatı sahələrinin və sənayenin artımı nəticəsində 7,1% təşkil edəcəyi ehtimal olunur. 2021-ci ilin əsas iqtisadi ondan ibarətdir ki, iqtisadi artım nəinki aşağı baza ilə də olmuş olsa bərpa olunur, həm də yüksək trayektoriya keçdi. 2021-ci ildə Azərbaycanda iqtisadi artım 5%-in üzərində oldu ki, bu orta dünya göstəricisinə yaxındır. Və nəzərə almaq lazımdır ki, iqtisadi artımın əsas driveri qeyri-neft sektoru olub və burada artım 6%-in üzərində qeydə alınır və bu orta dünya göstəricisinin üstündədir. Xüsusən də qeyri-neft sektorunda əsas aparıcı sahə qeyri-neft sənayesi çıxış eləmişdir. 2018-ci ildən başlayaraq Azərbaycanın qeyri-neft sənayesi iki rəqəmli həddə artır. 2021-ci ildə bu tendensiya qorunub, hətta 20%-in üzərində bir artım qeydə alınıb ki, bu 2021-ci ildə dünyada orta sənayeləşmə səviyyəsini ən azından 3-4 dəfə üstələyir. Prioritetlər istər 2021, istərsə də 2022-ci ilin dövlət büdcəsinin xərclər bölgüsündə də özünü göstərir. Sosial məsələlərin həlli, infrastruktur, xüsusilə Qarabağın bərpası ilə bağlı yenidən qurma layihələri, təhsil və hərbi xərclər başlıca istiqamətlər kimi nəzərdə tutulub. Cari ildə Qarabağın bərpa və yenidən qurma prosesi sürətli və ən qabaqcıl standartlar əsasında davam etdirildi. Və ən əsas məqam ondan ibarətdir ki, Livan 4 Lüksemburq qədər ərazini Azərbaycan öz gücü hesabına bərpa edir. 2021-ci ilin oktyabrın 26-sında istifadəyə verilmiş Füzuli Beynəlxalq Hava Limanı, hazırda inşası davam etdirilən Zəngilan və Laçın Beynəlxalq Hava Limanları regionda təkcə investisiya qoyuluşlarına deyil, həm də turizmin inkişafına əlverişli şərait yaradacaq. Eyni zamanda ölkəmizin beynəlxalq dəhlizlərdəki rolunu möhkəmləndirəcək. Bura Füzuli Beynəlxalq Hava Limanıdır. Yəqin ki, dünyada beynəlxalq aeroportların 8 aya ərsəyə gəlməsi ilə bağlı təcrübə yoxdur. Qarabağın azadlığı ilə beynəlxalq səviyyədə mühüm bir prezident yaradan Azərbaycan indi onun bərpası ilə yeni bir model formalaşdırır. Hazırda bölgədə 15 fərqli layihə üzrə 1400 kilometrdən artıq uzunluqda yolların, habelə telekommunikasiya şəbəkələrinin qurulması və rabitə xidmətlərinin təşkili üzrə işlər davam etdirilir. Son bir ildə Şuşa, Füzuli, Kəlbəcər, Cəbrayıl, Zəngilan, Qubadlıda yarım stansiyaların, Güləbird və Kəlbəcər 1 su elektrik stansiyasının istifadəyə verilməsi, habelə yaşıl enerji konsepsiyasının tətbiqinə hazırlıq istiqamətində atılan addımlar bölgəni dayanıqlı enerji ilə təmin etməyə imkan verəcək. Cənubi Qafqaz regionunda ilk ağıllı kənd layihəsi isə artıq yalnız ideya deyil, gerçəklikdir. 2021-ci ildə Azərbaycan dövlət büdcəsindən həm Qarabağ, həm də ki Şərqi Zəngəzur
iqtisadi rayonlarının dirçəldilməsi məqsədi ilə 2,2 milyard manat vəsait ayrılmışdır. İlk növbədə bu ərazilərdə 10 min hektarlarla torpaq sahəsinin minalardan təmizlənməsi həyata keçirilmişdir. Və bununla yanaşı kritik infrastrukturun qurulmasından bağlı mühüm işlər görülmüşdür. İşğaldan azad olmuş ərazilərdə artıq 2 zona, o cümlədən Ağdamın yaxınlığında olan sənaye parkı və bir də ki, Araz Vadisi İqtisadi Zonası Sənaye Parkı fəaliyyətə başlamışdı. İlkin infrastruktur qurulmuşdu, hətta ilkin rezidentlər qeydiyyatdan keçmişdi. Və xüsusi olaraq qeyd etmək istəyirəm ki, 2021-ci il ərzində işğaldan azad olunmuş ərazilərdə işləmək üçün 900-dən çox sahibkar müraciət etmişdi ki, onlardan da hər üçündən biri xarici sahibkardır. Beləliklə, istər nəqliyyat dəhlizləri, istərsə də digər infrastruktur layihələri regionu yerli və xarici investorlar üçün də cəlb edəcək ki, bu da bölgənin inkişafı üçün əlavə katalizatora çevriləcək. Yusal Mətləb, Həftə. Davam edir.